killing me now, man. Shooting at it. Əslində sənətkara onu göstərməzlər, valla, yəni əcəb edirsən, yaxşı edirsən. Amma təbdən salan şikari, o gözlədiyimiz soru gəlməz. Soru da göstərməyək ya, bu mənim əslində görməz göstərməyək qardaşım. Ya da göstərir, yəni hamıya göstərir. Tərifdə başladı, sonra mənim gözümə girdi barmaqlara, kriminal deyilmə. Hələ deməmişdən kriminal, qafiyyə kriminal. Yox, deyilmə, kriminal deyilmə. Tribunal deyilib, kriminal deməyib. O həmişə olan şeydir. Tərif deyil, deyil. O tərifdə məşəsəm, tərif meyxana dövür, onu işləyirəm. Ani, Pərbizə dedi ki, tərifdə çox şeydir. Səbuya gördüm, amma səbuya yaxşı eskəm. Səbuya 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 səbuya